Çoxu alma kimi soyur, amma mən bunun soyulma qaydasını göstərəcəyim. Bunda bunun bu yerini çıxardıb atmaq lazımdır. Doğranmır, həm də ki bişmir bu. Əgər biz bunu aşqara üçün doğrayacaqsa, kubik doğrayacaqsa, bunun burasını axıra kimi kəsmirik ki, belə tutanda, doğrayanda bu dağılmasın. Sonra ortadan bir dənə belə qurtardıq. Bura çatana yaxın ki, bunu qatdalayıq belə. Kanalımızı izləməyi unutmayın. Belə paylaşımlarımız çox olacaq.